Programımıza hoş gelmişsiniz ve programımızın bu saatteki, bu dəqiqələrdəki qonaqlarını istəyirəm sizə təqdim edeyim. Azrobot Education Robotexnika Mərkəzinin bir müəllimi dəvət etmişik. Və uşaqları da istəyirəm dəvət edeyim bura, şagirdlərimiz. Deməli, mən Azrobot Education'da müəllim işləyirəm. Səfiyə 10 yaşındır. Səfiyanın 10 yaşı var, bəli. Mənim adım Şəhriyar, 13 yaşım var. Salam, mənim adım Yusifdir, 9 yaşım var. Adama bənzər robot. Aha. Adama bənzər robot. Motorlarla və sensorlarla işləyən robot. Əlimi göstərək. Aa, nə gözəl. Sadəcə əlini görəndə bu işi görür. Dərsimiz qısa olur. Yəni qısa dərsə hazırlama dərsə qısa olur. Çox gözəl. Bu da tezləşə bilər. Bu da da... Səfiyyə, çox sağ ol deyirik sənə. Bu uğurlarla sizə sağ olaşıram. Sağ olun, gələn görüşlərə qədər deyirəm.